85 min manat. Prospekt yolunun tam kənarında, dəyərli izləyicilərimiz, Zeynəb Marketin arxa tərəfində, Masazır qəsəbəsində, dəyərli izləyicilərimiz, sizlər üçün 2 mərtəbəli evimizin təqdimatını edirəm. Həyətyan sahəsi rahatla bir avtomobil sığa bilir, ağac gül əkmək üçün yeri, girişdə trapdır, mərkəzi kanalizasiya sistemidir və sizlər üçün bir-bir mərtəbələrdəki olan otaqların təqdimatını edib. Dəyərli izləyicilərimiz, evimizin çöl fasad görkəmində gördüyünüz yəqin ki, istipol təchizatlı birinci mərtəbəmiz, baxın belə bir gözəl dəmir qapısı, giriş dəhliz hissəmiz, giriş dəhliz hissədən sağda yerləşir evimizin belə deyim, sanitar qovşağı və burada mətbəx hissəsi eynilə də istipol təchizatlıdır, dəyərli izləyicilərimiz, və birinci mərtəbəmizdə yerləşən çox geniş qonaq otağımız. İndi isə qalxaq evimizin ikinci mərtəbəsini sizləri yaxından tanış edim. Dəyərli izləyicilərimiz, pilləkənlərlə qalxdıq evimizin ikinci mərtəbəsinə. İkinci mərtəbəmizdə də ayrı-ayrılıqda 3 yataq otağından ibarətdir. Eynilə ikinci mərtəbəmizin dəhliz hissəsi sol hissədə yerləşir. Burada yataq otaqlarımızdan biri, burada ikinci yataq otağımız. Təmir keyfiyyətinə də söz ola bilməz. Çox ideal da bir təmir aparılıb. Sonuncu, üçüncü yataq otağımız və sanuzel hissəmiz. Əlavə olaraq evlə bağlı kimin nə sual olsa, səhifəmdə olan əlavə nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Bizi izlədiyiniz üçün çox sağ olun.